Əmək Məcəlləsinin 79-cu maddəsində aşağıdakı şəxslərin əmək müqaviləsinin ləğv edilməsi qadğan edilib. Hamilə, habilə 3 yaşındakı uşağı olan qadınların, 3 yaşındakı uşağını tək başına böyüdən kişilərin, yeganə qazanc yeri işlədiyi müəssisə olub məktəb yaşındakı uşağını tək başına böyüdən işçilərin, əmək qabiliyyətini müvəqqəti itirən işçilərin, işçinin şəkərli diabetlə və ya dağınıq sklerozla xəstə olması səbəbinə görə, Həmkarlar İttifaqı təşkilatının və ya hər hansı siyasi partiyanın üzvü olması motivinə görə, həmçinin öhdəsində sağlam imkanları məhdud 18 yaşına dək və ya birinci qrup ailə üzvü olan işçilərin əmək müqaviləsinə xitam verilməsi qadağan edilir. Yəni, bu kateqoridən olan işçilərin əmək müqaviləsinə xitam verilə bilməz. Qeyd olunan hallar işə götürən tərəfindən əmək müqaviləsinin ləğv edilməsinin qadağan edilməsidir. Yəni, işçi özü istədiyi vaxt işdən çıxa bilər. Ancaq həmçinin şəxs məzuniyyətdə ezamiyyatda olduğu vaxtlarda, o cümlədən kollektiv danışıqlarda iştirak etdiyi müddətlərdə də onun əmək müqaviləsinə xitam verilə bilməz. Yəni, bu, işə götürənə qadağan edilir. Lakin, iki halda bu əmək müqaviləsinə xitam verilməsi yuxarıda qeyd olunan hallar olsa belə mümkündür. Bunlardan biri müəssisənin ləğv edilməsi, ikinci bir əsas isə əmək müqaviləsinin müddətinin bitməsidir. Yəni, bu hallarda əmək müqaviləsinə xitam verilə bilər. Əgər siz qanunsuz işdən azad olunsaz, həmin əmrin ləğv edilməsi, işə bərpa olunmağınız və iş buraxmaq dövrü, hansı ki işləmədiyiniz işdən azad olduğunuz üçün işləmədiyiniz dövrlərin əmək haqqının hesablanıb ödənilməsi barədə məhkəməyə müraciət edə bilərsiniz. Lakin qeyd eləmək lazımdır ki, mediasiya haqqında qanuna görə əmək mübahisələrində ilkin mediasiyadan keçmək şərtdir. Yəni, siz ilk öncə bununla bağlı mediasiya xidmətindən istifadə etməlisiniz. Diqqətiniz üçün çox sağ olun. Ümid edirəm ki, heç bir problemlə qarşılaşmayasınız.